Hərbi xidmətdə hər kəsi soyadı ilə çağırırlar. Baş leytinant Bayramov üçün əsl bayram 44 günlük zəfər müharibəsində qazandığı bayram olub. Kəlbəcər və Cəbrayılın azad olunmasına görə medalları ilə təltif olunan nəvai döşündə rəşadət ordeni də daşıyır. 1992-ci ildə Zəngilanın Rəbənd kəndində doğulmuş qazimiz doğma yurt yuvasının işğalından sonra ailəsi ilə Bakıya gəlib. Orta məktəbi paytaxta bitirən nəvai 2010-cu ildə Heydər Əliyev adına Ali Hərbi Məktəbə daxil olub. 4 illik Ali Hərbi təhsilindən sonra leytinant pagonları ilə Beyləqan şəhərində en saylı hərbi hissəyə təyinat alıb və 2016-cı ildə xüsusi təyinatlı qüvvələrin tərkibinə qatılıb. 2020-ci il sentyabr ayının 27-sində isə Navayinin çoxdan gözlədiyi gün yetişib. Baş leytinant Bayramov silahdaşları ilə birgə vətənin azadlığı uğrunda döyüşlərə atılıb. Murovdağ silsiləsində döyüşmüşəm, Kəlbəcər istiqaməti. Ondan sonra Cəbrayıl istiqamətində döyüşlərdə olmuşam. Cəbrayıldə yaralanmışam, oktyabr ayının 9-u Cəbrayıl istiqamətində yaralanmışam. Snayper gülləsini, ayağımdan yaralanmışdım, bir də qolumdan yaralanmışdım. Demək olar ki, işləmirdi. Ayağım da işləmirdi, qolum da işləmirdi. Ayağım aparata qoymuşlar, İlizarov aparatına. 6 ay ayağım qaldı aparatda. Qolumdan da ağır yaralanmışdım, əlimin başı işləmirdi demək olar ki. Ondan sonra həkimlərin səyi nəticəsində sinir köçürdülər, ayağımdan sinir götürdülər, əlimə vurdular. Ondan sonra əlim yaxşıdır indi. Müalicəmi davam elətdirirəm hal-hazırda. Bundan sonra Nəvai Bayramov vətənə xidmətini silahdaşlarına yardımçı və dəstək olmaqla davam etdirəcək. Real televiziyasında yayımlanacaq yeni layihədə qazilərimizin problemləri işıqlandırılacaq və verilişin aparıcısı qismində Nəvai Bayramovu görəcəksiniz. Aramıza xoş gəldin, komandir.